Ve aleyküm selam ve rahmetullahi ve berekatuh. Tövbe suresi 23. ayenin tefsiri barasında sual verilip ayenin tefsirine geldi işte. Elhamdülillahi vahde ve salatu ve selamu ala men la nebiye ba'de ama ba'd. Et Tövbe suresi 23. ayenin evvel metnini okuyak sonra İmam Kurtubi'nin تفسيرنا تفسير أدك جلاش آيه دا كم لار نظر آيه نمتن بلادر أعوذ بالله من الشيطان الرجيم يا أيها الذين آمنوا لا تتخذوا آباءكم آباءكم وإخوانكم أولياء إن استحب الكفر على الإيمان وَمَنْ يَتَوَلَّهُمْ مِنْكُمْ فَأُولَٰئِكَ هُمُ الظَّالِمُونَ Ey iman edenler! Eğer atalarınız ve kardeşleriniz küfrü imandan çok sevdilerse, o zaman siz onları dost tutmayın. Sizden hansınız Bunu bildikdən sonra onları dost tutarsanızsa o zaman siz zalımlardan olarsınız. O şəxslər zalımlardan olar. Bəli, bu aya ilmiyyətlə zahiri mənası məlum olduqdan sonra əsasən bilmək lazımdır ki, ayə niyə nazil olmuşdur. Deməli, Allah Subhanahu taala bir gün əmr edir ki, hijrat olacaqdır. Yəni küfr diyarından İslam diyarına hijrat edəcəksiniz. Məkkədən Mədinəyə. Müslümanlar hamısı əksəriyyəti buna razı oldu. Bir qism müslümanlar isə e imanları zəif olduğundan və ya hətta bəzilərinin ailə bağları çox güclü olduğundan Allahın Resulü sallallahu alayhi və sallamə təklif edirdilər ki: "Ya Resulullah, biz iman edirik. İmanımız içimizdə qalır. Amma biz qardaşlarımızdan, atalarımızdan ayrılmaq istəmirik. Mən niyə gedim qərib ölkədə yaşayım ki? Atamın qardaşımın tayfamın yanında qalmaq istəyirəm." O zaman bu ayə nazil oldu. Ki sizin atalarınız, qardaşlarımız Allahın dinini bəyildə, de, küfrü seçiblərsə, o zaman siz onları sevə bilməzsiniz. Kim onları sevərsə, onlarla birlikdə qalmağı seçərsə, özü də o zaman elə onlardandır. İbni Kəsir bu ayəni Əbə Rasulullah sallallahu alayhi və sallamın əmsi Abbas Məkkədə qalmağı seçdiyi üçün onun haqqında demişdir. Və amma digərləri isə e, hətta İbn İbn Kəsirin özü də digər səbəbləri də gətirir və deyir ki, bu ümumi möminlərə o vaxt iman gətirmiş bütün müsəlmanlara aid idi. Çünki onların bəziləri ə qalmaqı sevirdil. Qalmağa önəm verirdilər. Bu ayə nazil olduqdan sonra müsəlmanlar bildilər ki, artıq bizim qalmağımız dindən çıxmağımız deməkdi. Allahın əmrinə qarşı çıxmaq deməkdi və onlar hicrət etdilər. Bir qismi qalmaq şərti ilə. Eee və bəzi təfsirçilər də burada dokuz münafigin münafığa göre ayənin nazil olduğunu deyirdilər ki onlar münafıkları imiş ve ee, bu ayə onları aşağıda çıxartdı ve onlar küfürü seçtiler böyle sahabeler imanı seçmiştiler onlar o kadar imanı seçdilər ki hatta Esma bint Abu Bakır Abubekr (r.a.)-nın qızı Asma, yəni Allahın Rəsulunun baldızı. Asma Allahın Rəsuluna (s.a.v.) deyir ki: "Ya Resulullah, anam mənə baş çəkməyə gəlib. Təsəffer et. Onu doğan qadın ona baş çəkməyə gəlib. O anası ilə anasını hələ qəbul etməyib. Anasını qəbul etməyib." gözlətdirib anasını getdir Allahın Rəsulunun yanına. Qirya Rasulullah, anam mənə gəlib. Onu qəbul edimmi? Ona hədiyyə verimmi? Onunla xoş davranaım mı? Olarmı bu? Allahın Rəsululu sallallahu alayhi və sallam buyurur ki, əlbəttə ki, get ananı gözəl şəkildə qarşıla. O hələ iman etməmişdi. Əbu Bəkrin zövqcəsi Hələ iman etməmişdi. Yəni Ayşənin anası. Allahun Rasulunun qayınanası. Hələ iman etməmişdi. Allahun Rasulu sallallahu alayhi və sallam: "Bəli, get onunla yaxşı davran. Ona bir şeylər ver." demişdi. Bəli. Elə burada bizdə ibrət nədir? Burada bizə ibret budur ki. Deməli, müşrik olan, əgər tayfamız, qohum aqrabağımız, övladlarımız olsa, onlar müşrik olsalar, o zaman onları sevmək olmaz. Dəyərli müsəlmanlar, bəziləri sevməklə münasibəti qarışdırır. Münasibət saxlamaq başqa şeydir, sevmək başqa şeydir. İnsan bəzən ətrafı ilə yaxşı münasibət bağlayır amma qalbi onların heç birini sevmir. Sevgi başqadır. Sevgi yani bir insanın yoxluğunun sənin darıxdırmasıdır. Bir müsəlman müşrika qarşı belə olmaz. Çünki o Allahın dostu deyilsə sən onu seve bilməzsən. Amma qonşudursa qonşuluq edə bilərsən. Necə ki Allahın rəsulü edib xəstə olanda gedib baş çəkirdi xəstə olanda baş çəkirdi. Can ölüsünü gördükdə ayağa qalxırdı. Yəni bu bir insana sayğı göstərmək qəbahat deyil. Amma sevmək, yəni möminləri sevmək kimi, yəni qəlbin onu sevir, onun üçün darıxırsan, onun üçün dua edirsən, onun vəziyyəti gərgin olanda sənin qəlbin sıxılmağa başlayır qardaşın üçün. Bax buna sevgi deyirlər. Bu yalnız Müslümanlara, Müslümanların birbirine olan münasibetidir. Aks halde diğer müşrik ve kafir olan konşu el obamız olmuş olsa, o zaman onlarla yaxşı davranırsan insani keyfiyet olarak. Yaxşı davranırsan, olmaz sevmirsen. Bu ayada bize onu gösterir. Ve ilmu inda Allahi واخر دعوانا ان الحمد لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته